إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد. الواجب كتابنا أخ مقدام الجمعة Cuma namazı fəslindən bölümündə qalmışıq. Şuhudul Cüməat fardu ayinun alə kulli muslimin illə 5. Abdun mamluk, ov imraə, ov səbi ov məriz ov musafer. Hər bir müsəlmanın Cuma namazına gəlməsi vacibdir. Yalnız 5 qrup insan kölə, qadın, uşaq, xəstə və musafer bu hökmdən istisnadır. Qalə Allahu Taala: Ya eyəllədin əmənə idə nudiya lis-salati min yomil-cüməəti fesəu ilə zikril-lahi və zəru'l-bey'. Dalikum xeyrül lekum in kuntum taəlemun. Oca Allah buyurur: Ey iman gətirənlər, cümə günü namaza çağırıldığını zaman Allahı zikr etməyə tələssin və ve alış-verişi buraxın. Bilirsiniz, bu sizin üçün nə qədər xeyirlidir. وعن طارق بن الشهاب عن النبي صلى الله عليه وسلم قال الجمعه حق واجب على كل مسلم في جماعه الا اربعه عبد مملوك او امراه او صبي او مريض طارق بن الشهاب رضي الله عنه في صلى الله عليه وسلم من بلد دين روايه Cemaatla Cüme namazını qılmaq hər bir müsəlmana vacib buyurulan bir haqqdır. Yalnız 4 qrup insan, kölə, qadın, uşaq və xəstə istisnadır. Wa an ibn Umar an-Nabi sallallahu alayhi ve sellem qal: "Leys ala al-musafiri cum'ah." İbn Umar radhiyallahu anhu-dan gələn rivayətdə شيخ غنبار صلى الله عليه وسلم بالابو المشتر مسافر جمة نماذ واجب ديلدر. الحث عليها جمة تشفيك. عن ابي هريرة عن النبي صلى الله عليه وسلم قال: من اغتسل ثم اتى الجمعة فصلى ما قدر له ثم انصت حتى يفرغ من خطبته Sonra yusalli ma'ahu gufira lahu ma baynahu wa bayna al-jum'ati al-ukhra wa fadlu thalathati ayyam Abu Hurayra radhiyallahu anhu peyğamberin sallallahu aleyhi ve sellem min belede deyini rivayet edir Kim gusul alıb cumə namazına gələr lazimi qədər namaz qılar sonra xutbə bitənə qədər sakit durar və imamla namaz qılarsa onun digər cüməyə qədər eləcədə əlavə 3 günün günahları bağışlanar وعنه عن النبي صلى الله عليه وسلم قال الصلوات الخمس والجمعة إلى الجمعة ورمضان إلى رمضان مكفرات ما بينهن إذا جوتين إذا الكبائر أبو هريرة رضي الله عنه ديجر رواية النبي صلى الله عليه وسلم بلد دي رواية النور بش وقت نماز جمعة Bir Ramazan gelen Ramazan'a kadar baş verecek büyük değil, küçük günahları ef ettirir. Ettehziru tahziru min biha. Cuma namazına sehlenkar yanaşmaktan çekindirmek. An Umar ve Abi Hurayra'ta ennehuma semi'a Rasulullah sallallahu aleyhi ve sellem yaqulu ala لينتهين أقوام عن ودعهم الجمعات أو ليختمن الله على قلوبهم ثم ليكونن من الغافلين ابن عمر رضي الله عنهما وابو هريرة رضي الله عنه دير لك بس پیغمبرين صلى الله عليه وسلم Minber üzerinde böyle dediğini eşitmişik. Cuma namazlarını terk edenler bu işten el çeksinler. <سؤال> الله, الله وَبَلَلِكَ وعن عبد الله ان النبي صلى الله عليه وسلم قال لقوم يتخلفون عن الجمعه لقد هممت ان امر رجلا يصلي بالناس ثم احرق على رجال يتخلفون عن الجمعه بيوتهم عبد الله رضي الله anhu deyir ki, Peygamber sallallahu aleyhi ve sellem cümle namazını kılmayan bir grup insana belə demiştir. İsteyirem öz yerime bir nəfəri imam təyin edim, sonra gedib cümeye gəlməyən bəzi kişilərin evlərini yandırım. Ve an ebil ca'd addamri, enne Resulallah sallallahu aleyhi ve selleme qal, men tarake thalâfe cümle'in tehavunen, biha taba'allahu ala qalbih. ابو جاد الضمري رضي الله عنه في غمبان صلى الله عليه وسلم بلد الدين رواية دير كم جمال سهل انكر 3 اشجمان تركي درسا الله ونقال بني وعن اسامه بن زيد عن النبي صلى الله عليه وسلم قال من ترك ثلاث جُمُعَاتٍ من غير عذر كُتِبَ من المنافقين أسامة بن زيد رضي الله عنه في غنبر صلى الله عليه وسلم بلدة روايتدر: "كِمُ إِزُرْسُ سَبَبَ يُشْجُمَانِ تَرْجِدَارْ سَمِيْنَا فِي سَايْلَرْ" وقتها، جُمَانِنْ وقتها وقت الظهر وتجوز قبله، عن أنس بن مالك أن النبي صلى الله عليه وسلم كان يصلي الجمعة حين تميل الشمس. Cuma namazı zöhrün vaxtında qılınır, həmçinin zöhrün vaxtından əvvəl də qılına bilər. Ənəs ibn Məlik radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam Cuma namazını günəş zenit xəttini keçəndə qılardı. Wa an Cabir <laughs> ibn Abdillə annahu su'ila: Mata kana Rasulullah sallallahu alayhi və sallam yusalli al-Cuma'ata? Qalə kan yəssəli thumma nəzəb ilə cəmalənə fənurihəha hīnə hə təzuluş-şəms. Cəbir ibn Abdullahdan gələn rivayətdə ondan soruşurlar: Peyğəmbər sallallahu əleyhi və səlləm cümə namazını nə vaxt qılardı? Cəbir isə deyir: Peyğəmbər sallallahu əleyhi və səlləm cüməni qılar. Sonra günəş zenit xəttini keçdiyi zaman biz gedib dəvələrimizi rahatlardıq. Al-xutbə Cümə xutbəsi. Ən ibn Ömər qaldı, "Kaan Rasulullah sallallahu alayhi və sallam yəxtubu yevmel cüməti qaima, thumma yeclisu." Sonra يقوم قال كما يفعلون اليوم. Peygamberin sallallahu aleyhi ve sellemin hutbe verme metodu. Peygamber sallallahu aleyhi ve sellem deyirdi ki, kişinin namazının uzunluğu ondan evvel Cuma hutbesi vaciptir. çünki peyğəmbər sallallahu alayhi ve sellem davamiyyətli olaraq xutbəni verər, heç vaxt onu tərk etməməzdir. Bundan əlavə peyğəmbər sallallahu alayhi ve sellem demişdir: Məni necə namaz qılan görmüsünüzsə elə də namaz qılın. Ve İbn Ömer radıyallahu anhu'dan gelen rivayette Peygamber sallallahu aleyhi ve sellem cuma günü hutbe verir, ayak üstte sonra oturar, sonra kalkar ve diğerdi ki necekip siz bugün edirsiniz. Ve sonra geldi hadihu sallallahu aleyhi ve sellem fil hutbe. Peygamber sallallahu aleyhi ve sellemin xutbə vermə metodu canə sallallahu alayhi və sallam yəqul inə tulə salatir rəcul və qısrə xutbətihim mə innətun min fiqhihi fa atilə salata və qısrul xutbə və innə minəl beyani sihrə Peyğəmbər sallallahu alayhi və sallam deyərdi kişinin namazının uzunluğu və xutbəsinin qısalığı onun fəqih olmasına dəlialət edir. Namazı uzadın, xutbəni qısaldın. Həqiqətən bəzən danışıb sehr kimi olur. وعن جابر بن سمره قال كنت اصلي مع النبي صلى الله عليه وسلم الصلوات فكانت صلاته قصتا وخطبته قصتا جابر بن سمره رضي الله عنه deyir men namazları peyğəmbərlə sallallahu alayhi və sallamla qılırdım onun namazı və xutbəsi nə çox uzun nə də çox qısa olurdu وعن جابر بن عبد الله قال كان رسول الله صلى الله عليه وسلم İdha xataba ihmarat aynahu wa ala sautuhu wastadda ghadabuhu ka'annahu munziru jayshin yaqulu sabahakum wa masaakum Cabir ibn Abdullah radiyallahu deyir ki peyqamber sallallahu alayhi ve sellem hutbe vererken seher axşam düşmanın mövqeyini bildiren qoşun rəhbəri kimi gözləri qızarar səsi yüksələr və qəzəbi artardı وكان صلى الله عليه وسلم يشير بإصبعه السبابة في خطبته عند ذكر الله تعالى ودعائه ولم يكن يرفع يديه إلا إذا استسقى ففي صلى الله عليه وسلم يعني خطبة كان شهادة إشارة الله ذكر زمان وإِذَا يَغِشْ إِسْتَدِي زَمَانْ يَغِشْ دُوَاسْ يَتِي زَمَانْ الْقَالْدِرْدْ بْنُ عَبْدِ الرحمن قَالَ رَأَى عُمَارَةُ بْنُ رُؤَيْبَةَ بِشْرَ بْنِ مَرْوَانَ عَلَى الْمِنْبَرِ رَافِعًا يَدَيْهِ فَقَالَ قَبَّحَ اللَّهُ هَاتَيْنِ الْيَدَيْنِ لَقَدْ رَأَيْتُ, رأيت رَسُولَ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ ma yazidu ala an yaqula bi yadihi hakaza wa ashara bi asbu'ihi al musabbih Husayn ibn Abdurrahman deyir ki Umar ibn Ruayba Bishr ibn Marwan'ın minber üzerinde iki elini kaldırdığını gördü ve dedi ki Allah Teala bu iki elini rüsvayetsin men peygamber sallallahu aleyhi ve sellemin minber üzərində yalnız bir əlini və e, musabbihə yəni şahadət barmağı ilə işarə etdiyini gördüm, işarə etdiyini gördüm. Və nəs radiyallahu anhu gələn rivayətdə, anna rajulən dəxələl məscidə yevmə cüməti min bəb kāna nahva dāri l-qadā və rasulullah sallallahu alayhi və sallam qāimun yaxtubu, fəstəqbala rasulullah sallallahu alayhi və sallam və səlləmə sonra qala ya rasulullah halakatil amvalu və anqətati ssubul fəd'u llaha yughithna deyir ki bir kişi məscidə daxil oldu cümə günü ə, qaza darul qaza tərəfdən deyilən tərəfdən o qapıdan daxil oldu və peyğəmbər sallallahu alayhi və səlləm ayaq üstə xutbə verirdi ə, peyğəmbər sallallahu alayhi və səlləm üzünü tutdu və sonra dedi ki ey Allahın rasulu artıq ə mallar hələk oldu və yollar kəsildi və Allah'a dua etdi ki, bizim üçün yağış versin. Qaləpara Rasulullah sallallahu alayhi vəsəlləm yədəyi thumma qal. Peyğəmbər sallallahu alayhi vəsəlləm iki əlini qaldırdı və sonra dedi ki, Allahumma aghithna, Allahumma aghithna, Allahumma aghithna 3 dəfə. Allahım bizə yağış ver, yağış ver deyərək dua etdi. Və ləm yekun sallallahu alayhi vəsəlləm يأخذ بيده سيفا ولا غير وإنما كان يعتمد على قوس أو عصا قبل أن يتخذ المنبر ولم يحفظ عنه بعد اتخاذ المنبر أنه كان يرقاه بسيف ولا قوس ولا غيره وهم gəlir ki peyğəmbər sallallahu alayhi ve sellem əli ilə kılıç və başqa bir şey tutmazdı. Yalnız e, yaya və yaft əsaya söykənərdi minbəri olmazdan əvvəl. Artıq minbər e, yəni peyğəmbər sallallahu alayhi ve sellem xutbə vermək minbər düzəldidikdən sonra, hazır olduqdan sonra e, yəni belə bir şey etdiyi də varid olmamışdır. Və bundan sonra gəlir hutbatul haje, hutbatul haje. Kana sallallahu alayhi ve sellem istifti'u hutbahu və mavaizahu və dərusuhu bu hadə hutbəti ki, hutbəti haje adı ilə məşhurlaşan bu hutbə ilə başlayardı. Hutbənin mətni belədir. ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا وسيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله يا سنرى ايه الارخياء يا ايها الذين امنوا اتقوا الله حق تقاتي ولا تموتن الا وانتم مسلمون يا ايها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحده وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والارحام ان الله كان عليكم رقيبا Ya ayyuhallazina amanu uttaqullaha wa qulu qawlan sadida yuslih lakum a'malakum wa yaghfir lakum dhunubakum wa man yuti'illah wa rasulahu faqad faza fawzan azima hayqa hamd Allah-a mahsusdur biz ona hamd edir ondan yardım ve günahlarımızın bağışlanmasını diləyirik nəfslərimizin şərrindən və pis əməllərimizdən Allah'a sığınırıq Allahın doğru yola yönelttiği kimsəni azdıran, azdırdığı kimsəni isə doğru yola yönəldən tapılmaz. Mən şahidlik edirəm ki, Allahdan başqa ibadətə layiq haqq məbudu yoxdur. O təkdir və şərik yoxdur. Mən şahid edirəm ki, Məhəmməd onun qulu və elçisidir. Ey iman gətirənlər, Allahdan layiqincə qorxun. Yalnız müsəlman olduğunuz halda ölənin. Ey insanlar, Sizi tək bir şəxsdən, adəmdən xalq edən, ondan zövqcəsini yaradan, onlardan da bir çox kişi və qadınlar törədən Rəbbinizdən qorxun. Adı ilə bir-birinizdən cürbərgür şeylər istədiyiniz Allahdan həmçinin qohumluq əlaqələrini kəsməkdən həzər edin. Şübhəsiz ki, Allah sizin üzərinizdə gözdəkçidir. Ey iman gətirənlər, Allahdan qorxun və doğru söz söyləyin. إذا الله سوف يحسن أعمالكم ويغفر لكم الله جنة أما بعد فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار Həqiqətən ən doğru kəlam Allahın kitabıdır. ən doğru yol isə Məhəmmədin sallallahu əleyhi və səlləmin yoludur. Ən şər əməllər dinə əlavə edilmiş yeniliklərdir. Dinə əlavə edilmiş hər bir yenilik bidəət, hər bir bidət isə zəlalətdir. Zəlalətin sonu da oddur. ومن تامل خطب النبي صلى الله عليه وسلم وخطب اصحابه وجدها كفيله ببيان الهدى والتوحيد وذكر صفات الرب جل جلاله واصول الايمان الكليه والدعوه الى الله وذكر الائه تعالى التي تحببه الى خلقه وايامه التي تخوفهم من بأسه والامر بذكره وشكره الذي يحببهم اليه فيذكرون من عظمه الله وصفاته واسمائه ما يحببه إلى خلقه ويأمرون من طاعته وشكره وذكره ما يحببهم إليه فينصرف السامعون وقد أحبوه وأحبهم وكان صلى الله عليه وسلم يكثر أن يخطب بالقرآن والصورة قاف فيغنبر صلى الله عليه وسلم وصحابه ختبه لنزل سالان كمسة Bu xutbələrin hidayət yolunu, tövhidi uca Allahın ad və sifətlərini, imanın ümumi əsaslarını, Allaha dəvəti, Allahın onu bəndələrinə sevdinən nemətlərini və onun cəzasını xatırladıb qorxudan günlərindən bəhs edildiyi bəhs edildiyini görər. Bu xutbələrdə həmçinin Allahı Bəndələrinə sevdirən zikri və şükrü etmək əmr olunur. Allahın əzəmətini, onun bəndələrini sevdirən sifətləri, adları xatırlanar. İnsanları Allah'a sevimli edən zikr, şükür və itaat növləri əmr olunardı. Xutbəni eşidib ayrılan insanda Allah'a qarşı sevgi artar, Allah da onları sevərdi. Peyğəmbər sallallahu alayhi ve sellem xutbədə çox vaxt Quran ayələri, hal-hazır xüsus Qaf surəsini oxuyardı. قالت ام هشام بنت حارثه بن ابن نعمان ما حفذت ثقاف الا من في رسول الله صلى الله عليه وسلم مما يخطب بها على المنبر ام هشام بنت الحارث ابن النعمان رضي الله عنها der ki men kaf suresini yalnız peygamberin sallallahu aleyhi ve sellemin ağzından hutbede okuduğu zaman öğrenmişim وجوب الانصات وحرمه الكلام اثناء الخطبه خطبه زمان سسماق واجب دانشماق عن ابي هريره ان رسول الله صلى الله عليه وسلم قال اذا قلت لصاحبك يوم الجمعه انصت والامام يخطب فقد لغوت Abuhurey radıyallahu peygamberin sallallahu aleyhi ve sellem böyle dedi rivayet edin. Eğer cuma günü iman hutbe veren zaman öz yoldaşına sus desen artık biz hareket etmiş sayılırsın. Bimaza tudrakul cum'atu? Hangi halde cumaya yetişmiş sayılır? Cuma namazı cemaatlıkla cemaatla birlikte iki rükat kılınır. Yani salatul cum'ati rak'atani fi cemaa. Femen tahallafa anil cemaati mimmen la tecibu alayhi el cum'atu av kana ma'zuran salla zuhra arba'a rak'atin ve men adraka rak'atan ma'al imami faqad adraka el cum'ata. Boynuna cuma namazını kılmak vacip olmayan yahut üzür sahibi olan kimse cuma namazına gelmezse onda dört rükat zöhr namazını kılır. Kim namazın bir rükaatını imamla kılarsa artık cuma namazına yetişmiştir. Ebu Hurayra'dan ann-Nebiyye sallallahu aleyhi ve sellem'e kal: "Men edreka rak'ate min as-salati'l-cuma'ati faqad edreka as-salah." Ebu Hurayra radıyallahu peygamberin sallallahu aleyhi ve sellem'e böyle dediğini rivayet eder. Kim cuma namazının bir rükaatine yetişerse artık cuma namazına katmış sayılır. Es-salatu qabla'l-cuma'ati ve ba'daha جمادان أنجب سون عن أبي هريرة عن النبي صلى الله عليه وسلم قال من اغتسل يوم الجمعة ثم أتى الجمعة فصلى ما قدر له ثم أنصت حتى يفرغ من خطبته، ثم يصلي معه غفر له ما بين وبين الجمعة الأخرى وفضل ثلاثة أيام Əbu Hüreyra rədiəllahu an-nebiyyin sallallahu alayhi və sallam belə dediyini rivayet edir. Kim cümə günü qusunalar və cümə namazına gələr, lazımı qədər namaz qılar, sonra xutbə bitənə qədər sakit durar və imamla namaz qılarsa onun digər cüməyə qədər və əlavə 3 günün günahları bağışlanar. فمن جاء قبل الجمعه فليصلي ما شاء من غير حصر حتى يخرج امامه اما ما يعرف اليوم بسنه الجمعه القبليه فمما لا اصل له فان من المعلوم ان النبي صلى الله عليه وسلم كان إذا فرغ بلال من الأذان أخذ في الخطبة ولم يقم أحد يركع ركعتين البتة ولم يكن إلا أذان واحد فمتى كانوا يصلون السنة؟ كم جمعان؟ أمسية مسجده جلسر إمام مبرة شخنا جلسر استديه سعيدا نماذكيلس. أما بوجن جمعانين ابفال سونسي كيم تانان نماذة Belə bir namazın qılınması tam əsasızdır. Bildiyimiz kimi Bilal azanı bitirən kimi Peyğəmbər sallallahu alayhi və sallam xutbəyə başlayardı. Bu arada heç kəs qalxıb 2 rükat namaz qılmaz və namaz üçün yalnız bir əzan verilərdi. Elə isə onlar bu namazı nə vaxt qılırdılar? və ammə bəədəha fa in şa səllə 4n au 2təyn Amma cümə namazından sonra ya 2 ya da 4 rük'ət sünnə namazı qılmaq olar. En Əbi Hurayra təqala qala, qala Rasulullah sallallahu alayhi ve sellem: "İdə səllə ahadukum el-cüməte fəliyusalli bə'dəha 4." Deməc cuma namazından sonra ya 2 ya da 4 rükaət sünnə namaz qılmaq olar. Belə ki, Abu Hurayra radiallahan peyğəmbərin sallallahu alayhi və sallamın belə dediyini rivayet edir. Biriniz cuma namazını qıldıqdan sonra 4 rükaət namaz qılsın. V an ibn Umar an-nabiyə sallallahu alayhi və sallam kana la yusalli ba'da el-cüm'əh hattə yanṣarifə fiṣalli rak'atayn fi baytih. İbn-i Ömer radiyallahu anhüme deyir ki Peygamber sallallahu aleyhi ve sellem Cüme namazından sonra mescitte namaz kılmazdı. Yalnız evinde iki lükat kılardı. Bundan sonra gelir Cüme gününün edep kaydalar. edep bu yavmil cumati Yustahabbu kulli men şuhud şuhudel cumati en yamela bima fi hadihil ahadith Cüme namazında iştirak etmək isteyen hər bir kəsin aşağıdakı hədislərdə deyilən qaydalara əməl etməsi müstəhəbdir. عن سلمان الفارسي قال قال النبي صلى الله عليه وسلم لا يغتسل الرجل يوم الجمعة ويتطهر ما استطاع من الطهر ويدهن من دهنه أو يمس من طيب بيته ثم يخرج فلا يفرق بين اثنين ثم يصلي ما كتب له ثم ينصت إذا تكلم الإمام إلا غفر له ما بينه وبين الجمعة الأخرى سلمان الفارس رضي الله عنه في غنبر صلى الله عليه وسلم belə dediyini rivayet edir. Hər hansı bir insan cümə günü quslanır, bacardığı qədər təmizlənər, saçını yağlayan, evində olan ətirdən ətirlənər, sonra evindən çıxıb məscidə gələr və ön tərəfə keçmə üçün iki nəfəri ayırmaz, istədiyi qədər namaz qılar. İmam xutbə verdiyi zaman susarsa, qıldığı cümə ilə qarşıdakı cümə arasında baş verəcək günahları bağışlanar. وعن ابي سعيد قال من اغتسل يوم الجمعه ولبس من احسن ثيابه ومس من طيب ان كان عنده ثم اتى الجمعه فلم يتخطى اعناق الناس ثم صلى ما كتب الله له ثم انصت اذا خرج امامه حتى يفرغ من صلاته كانت كفاره لما بينها وبين الجمعه التي قبلها Əbu Süad Radiyallahu anh deyir ki, kim cümə günü gusl alır, ən gözəl paltarını geyinər, imkanı çatan ətirdən ətirlənər, sonra məscidə gələr, məsciddə insanların başı üzərindən keçməz, istədiyi qədər namaz qılar, imam minbərə çıxdıqdan sonra namaz qurtarana qədər danışmazsa, bütün bunlar onun keçən cümədən bu cüməyə qədər olan günahlarının bağışlanmasına səbəb olar. وعن أبي هريرة قال قال رسول الله صلى الله عليه وسلم إذا كان يوم الجمعة كان على كل باب من أبواب المسجد ملائكة يكتبون الناس على قدر منازلهم الأول فالأول فإذا جلس الإمام طووا الصحف وجاءوا يستمعون الذكر ومثل المهجر كمثل الذي yuhdi badanatan thumma kal ladhi yuhdi baqratan thumma kal ladhi yuhdi al-kabshata thumma kal ladhi yuhdi al-dajajata thumma kal ladhi yuhdi al-baydha Abu Hurayra radhiyallahu anhu peygamber sallallahu aleyhi ve sellem'in böyle dediğini rivayet ediyor. Cuma günü mescidin her kapısının üzerinde melekler dayanır ve namaza gelenlerin adlarını geldikleri vakta esasen qeydə alarlar. İmam minbərə çıxıb oturduqda onlar da yazdıkları səhifəni bağlayar və oturub xutbəni dinləyirlər. Kim daha erkən gələrsə, bir dəvə sədaqə etmiş adama bərabər olar. Ondan sonra gələn inək, sonraki qoyun, daha sonra gələn toyuq, sonuncu gələn isə yumurta sədaqə vermiş adama bərabər olar. Ma istihab min al-azkar ve'l-ed'iyyat yevm el-cuma. Cuma günü edilen müstehab zikir ve dualar. 1. El-ikseru min es-salati ve's-selam ala'n-nebi sallallahu aleyhi ve sellem. Peygambere sallallahu aleyhi ve sellem çoklu salavat ve selam demek. عن أوس بن أوس قال قال رسول الله صلى الله عليه وسلم إن من أفضل أيامكم يوم الجمعة فيه خلق آدم وفيه قبض وفيه النفخة وفيه الصعقة فأكثروا علي من الصلاة فيه فإن صلاتكم معروضة علي قالوا يا رسول الله وكيف تعرض عليك صلاتنا وقد أرمت أو أرمت فقال إن الله عز وجل قد حرم على الأرض أن تأكل أجساد الأنبياء Əbu Sübnə Əws rəziyallahu anhu Peyğəmbərin sallallahu alayhi və sallam belə dediyini rivayet edir. Sizin ən gözəl günlərinizdən biri cümə günüdür. Bu gündə Adəm yaradılmış, bu gündə ölmüş, bu gündə insanların məhşərə toplanması üçün sura üflünəcək. İnsanlar bu gündə diriləcəklər. Bu gündə mənə çoxlu salavat deyin. Həqiqətən sizin dediyiniz salavatlar mənə yetişir. Orada olanlar dedilər: "Ey Allahın elçisi, Sənin cəsədin çürüdükdən sonra bizim salavatlarımız sənə necə yetişər? Peyğəmbər sallallahu alayhi ve sellem dedi. İzzət və cəlal sahibi Allah torpağa peyğəmbərlərin cəsədlərini yeməyi haram etmişdir. 2-ci e, qiraətu surətil-kehf. Kehf surəsini oxumaq. Əbū Sa'id el-Xudri peyğəmbərin sallallahu alayhi ve sellem belə dedin rivayət edir. Kim cümə günü Kehf surəsini oxuyarsa bu onun üçün iki cümə arasında bir nur olar Ana bi Said in al-Khudri an an-Nabiy sallallahu alayhi ve sellem qal man qaraa surate al-Kahf fi yawm al-Jum'ah adaa lahu min an-nur ma bayna al-Jum'atayn 3-cü al-iktaru min ad-du'a rajaa an yusadifa sa'at al-ijaba dualar qəbul olan məqama rastlamaq üçün çoxlu dua etmək عن جابر رضي الله عنه عن رسول الله صلى الله عليه وسلم قال يوم الجمعة إثنتا عشرة ساعة لا يوجد فيها عبد مسلم يسأل الله عز وجل شيئا إلا آتاه إياه فالتمسوها آخر ساعة بعد صلاة العصر جابر رضي الله عنه في غنبر صلى الله عليه وسلم بلد دين رواية 12 saattir. همين وقت الله دعاء دين Həmin vaxt Allah'a dua edən bəndəyə istədiyi verilir. Siz bu məqamı əsr namazından sonra axırıncı saatda axtarın. El-Cümətu fi'l-Məscidil-Cəmi. Cümə namazı mərkəzi məscidlərdə qılınır. Ən Əişə təqalat: "Kanın nasu yəntabuna yomə'l-cüməti min manaziləhim vəl-avali." هاشر رضي الله عنه أن انسان الله جميع بنو اب لارنان فعوالي وعن الزهري ان اهل ذي الحليفة ان اهل ذي الحليفة كانوا يجتمعون مع النبي صلى الله عليه وسلم وذلك على مسيره سته اميال من المدينه Zuhri deyir ki, Zulhuleyfə əhalisi cümə namazını Peyğəmbərlə sallallahu alayhi və sallamla birlikdə qılardılar. Bu yer Mədinə şəhərindən 6 mil uzaqlıqda yerləşir. Təqribən 10 kilometr. V an Ata ibn Abi Rabah qala kan əhlu minə yahdurunəl cüməta bə Məkkəta عطاى ابن أبو رباح أن ميناء أهالي قال الحافظ في التلخيص لم ينقل أن النبي صلى الله عليه وسلم أذن لأحد في إقامة الجمعة في شيء من مساجد المدينة ولا في القرى التي قربها <applause> Hafiz ibn Hajal al-Asqalani at-Talhis kitabında deyir. Heç bir rivayətə peyğəmbərin sallallahu alayhi ve sellem Mədinə və ya Mədinə yaxınlığında yerləşən məscidlərdə namaz qılmağa icazə verməsi deyilmir. Yəni cümə namazları yalnız mərkəzi məsciddə peyğəmbərin sallallahu alayhi ve sellem məscidində qılınırdı. Ha hə, bundan sonra gəlir Istimaal al-Juma'ati wal-Eid fi yawmin wahid cümə günü Bayram günlə bir yerdə olarsa, yəni bayram günü cümə gününə düşərsə İzahtəma'al cümətu vel id fi yomə saqətatəc cümətu ammən salləl id. Yəni bayram günü cümə gününə düşərsə, eyni gündə olarsa, kim bayram namazını qılarsa, artıq onun boynundan cümənin fərzliyi düşür. Ən Zeyd ibn Arqam qaldı sallallahu alayhi və səlləm qaldı sallan nebi sallallahu alayhi və səlləm el idə sonra rəxəsə fi el cumə fa qala men şa yusalli fe yusalli Zeyd ibn Arqam deyir ki peyğəmbər sallallahu alayhi və səlləm bayram namazını qıldı sonra cümə namazına ruxsat verdi və ve dedi ki istəyən ويستحب للامام ان يقيم الجمعه ليشهدها من شاء شهودها ومن لم يشهد العيد Və buna görə müstəhabdır ki imam üçün cümə namazını qıldırsın, bayramda iştirak etməyən cümədə iştirak etmələri üçün. Ənəbi Hureyə tənnəhu sallallahu alayhi və səlləmə qəl: Qad ijtama fi yawmikum hada idan, fə man şa' ajza'hu minəc cümə və innə mujammi'un. Əbu Hureyra rədiəllahu anhu deyir, peyğəmbər sallallahu alayhi və səlləm belə buyurmuşdur. Artıq bu gününüzdə iki bayram cəm olmuşdur. İstəyən ajza'hu minəc cümə E, yəni artıq cümənin əvəzini vermiş olur bayram namazını qılmaq, amma biz isə cümə namazını qılacağıq buyurur. Və bundan sonra gəlir ee iki bayram namazı haqqında. Bununla kifayətlənir, hal Allahdır. Yağışa tabe olanlardan istəyin, və sallallahu alayhi və səlləm Muhammed və aləihi və alihi və səhbihi və səlləm.